deməli biz orada artıq polis maşınında olanda polis əməkdaşlarına sual verdik. Diyor ki, bu hansı qanundalarda bizi gətirib Yevlaxa, nə bilim Kürt Əmirə, nə bilim Qaradağa gətirib atırsınız da. Bu dedi ki, qanunda var da. Biz dedik ki, hansı qanundur? Bizə də göstərin, biz də bilək ki, bu qanundalar. Bizi niyə bölməyə aparmışsınızlar? Biz ərinizdə izahat yazaq, hər şey yazaq, bir şeylə. Bu dedi ki, qanun artıq budur. Və qanunu bizə səsləndirməli. Bir qrup gənc sahibsiz heyvanların qətliamına etiraz aksiyası keçirib. Onlar bildirib ki, heyvanlar üçün toplan sığınacaq evi fəaliyyət göstərsə də onlar öldürülür. Aksiya zamanı polis iştirakçıları saxlayaraq müxtəlif istiqamətlərə aparıb. Onlardan 3 nəfər gənci Qaradağ rayonu istiqamətində köhnə Qızıldaş yolunda sərbəst buraxıblar. Mən də dəzələrim bulardı. Biz başladıq, aksiya hələ başlamamışdıq. Bizi ki Elxan adlı bir dostumuzu götürdü polislər aparanda. Biz sonra bir plakat çıxartmaq istəyirdi. Onu polislər əlimizdən aldı. Ondan sonra biz şüarlar səsləndirməyə başladıq. Sonra da polislər bir də gördüm ki, yəni mənim özüm bilmir, ya dostlarım götürdülər hamısını. Bir-bir maşına saldılar, bizi taksiyaya saldılar. Xüsusi zorakılıqla saldılar. Nə üçün belə elədilər, niyə belə elədilər, o haqda bir məlumatım yoxdur. Yəqin ki, bu hakimiyyəti xoşuna gəlmir haqqı demək, düz olanı demək. Ona görə yəqin bizi gətirirlər, bir çölün ortasına atırlar. Başqa bir, çünki səbəb ola bilməz bunun. Biz normal sivil qaydada aksiyamızı keçirmək istəyirdik. Bunlar gətirirlər bizi çölün ortasında, açısız belə atırlar bura. Sizi yolda gətirirlərkən hər hansı bir işkəncəyə məruz qaldınız mı? Xeyr, işkəncə məruz qalmamışıq. Sadəcə bizim əlimizdəki hər şey aldılar. Telefonumuzu, şəxsiyyət vəsiqəmi vardı, onu aldılar. Sonra haqqımızda bütün məlumatlar nə varsa hamısını bir-bir soruşdular, öyrəndilər. Ondan sonra bəs gətirmədilər. Saxlanılan gənclər bildirir ki, maşında olarkən onlardan şəxsi məlumatlarını soruşublar. Onlar hesab edir ki, bu yolla onları şərliyib həbs edə bilərlər. Sahibsiz heyvanların qətliamına son demək üçün aksiya keçirmişdik. Tutulduq ilk öncə Bakıda bir az fırlatdılar bizi taksi ilə. Sonra polis maşına qoydular. Gətirdilər, buraxdılar bir çöllüyə. Heç nə demədən elə. Amma ki, orada bizdən mənim universitetimi, oxuduğum ixtisasa qədər, evin ünvanını, əlaqə nömrəsi, hər şeyi aldılar. Yəqin ki, nəsə bir problem yaratmaq üçün, boynuma şər atmaq üçün eləmişdilər. Heç nə gətirib buraxdılar bizi bura. Siz nə deyərdiniz? İlk öncə bizim aksiya başladı İçəri şəhərdə və bizim güya başımızı qatmaq üçün bizlə yavaş-yavaş söhbət eləyərək bizim marşrutumuzun tam son nöqtəsinə qədər bizlə bir yerdə gəldilər və biz artıq gördük ki, Elxan Mirzayevi onlar tutub apardılar və biz başladıq şüarları qışqırmağa. Şüarımız da heyvan qətliamından son idi. Biz şüarı qışqıran kimi o dəqiqə bizim yanımızı vəhşi şəkildə belə bizi tutdular artıq və taksiyə basdılar. Taksiyə basandan sonra bizi şəhərdə bir neçə qrup gəzdirdilər və daha sonra isə polis maşınına otuzdurdular. Polis maşınına oturanda bizə artıq gecik suallar verdilər. Məsələn, mənim görünüşümlə bağlı, sən niyə piercingi taxırsan və yaxud da ki, sən niyə mənə təhsiz baxırsan və s. və s. Və hətta deyirdilər ki, siz 19-20 yaşınız var, gedib qızla fırana baxdığınızda nə inirsinizsə, itlər qalıb. Onsuz da itlər ölməlidir, bizim uşaqlarımızı dişləyir, nə bilir, nə inir. Biz də dedik ki, toplan 13 var ki, sığınacaqdır və sığınacaq öz işini görməlidir və heyvanları qısırlaşdırmalıdır, həm də quduzluq ilə sığınmalıdır, amma öz funksiyasını yenə edilmir, bir başa öldürür və biz də buna qarşı son deməyə gəlmişdik və bizi gətirib burada Qaradağda, köhnə Qızıldaş yolunda bir çöldüyə atdılar. Siz nə deyirsiniz?